Xalq artisti Ramiz Məmmədovla vida mərasimi bugün 12:00-da Təzəpir məscidində olacaq. Bu barədə xalq artistinin oğlu Anar Məmmədov məlumat verib. O, atasının Yasamal qəbristanlığında dəfn ediləcəyini deyib. Qeyd edək ki, xəstəliyindən əziyyət çəkən Ramiz Məmmədov ötən gün günorta saatlarında vəfat edib. Ramiz Məmmədov 1956-cı ildə anadan olub. 1975-ci ildə İncəsənət İnstitutunun tələbəsi olan zaman musiqili komediya teatrına dəvət alıb. Qaynanada Əli, Gürültülü Məhəbbətdə Həsən, Gözün Aydında Qəhrəman, Boşanaq Evlənərikdə Ağacan Olmasın, Bu Olsunda Rıza Bəy, Hambal Bəbirinin Kələklərində Bəbirli və başqa obrazların yaradıcısı kimi çıxış edən Məmmədov musiqili komediya janrının mahir ifaçısı olduğunu təsdiq edib. Televiziyanın səhər görüşlərində, yumoristik novellalar, komediyalar aləminə səyahət verilişlərində, Yaşıl Eynəkli Adam, Zümrüd Quşu Qaynana Əməliyyatı, Git Gətir, Əzəlim Gözəlim, Mənim Dayım tamaşalarında müxtəlif rollar oynayan aktyor daha çox populyarlıq kazanıb. O, 2001-ci ildə əməkdar artist, 2013-cü ildə xalq artisti fəxri adlarına layiq görülüb. Allah rəhmət eləsin.